Bugünə qədər Azərbaycanda meymun çiçəyi virusuna yoluxma halı qeydə alınmayıb. Qəzet Az xəbər verir ki, bu barədə mediaya sorulsunda cavab olaraq Səhiyyə Nazirliyindən xəbər gəlib. Xatırladaq ki, meymun çiçəyi çox nadir rast gəlinən zoonoz virus xəstəliyidir. Yəni bu xəstəlik insana əsasən heyvandan keçir. İnsan orqanizmə zədələnmiş dəri, tənəffüs yolları, gözlər və burun, ağzın selikli qişasından daxil ola bilər. İnsandan insana bu xəstəlik yalnız uzun müddətli və sıx təmas zamanı ötürülə bilər. Xəstəliyin əsas əlamətləri üz nahiyəsindən başlayan və qısa müddət ərzində bütün bədənə yayılan qeyri-adi irinli səpkilərdir. Xəstəliyə xas olan klinik əlamətlər əmələ gəlməyənə qədər xəstə və ya onunla təmasda olanlar yoluxucu hesab edilmir.